Kaçmazda avtoqəzada ölən Maks Gretçinin şəxsiyyəti də artıq müəyyənləşib. Hadisə Kəndov yalama yolunu Kaçmaz şəhəri ərazisindən keçən hissəsində baş verib. Müşfiq Quliyevin idarə etdiyi 99DR405 nömrəli Mercedes markalı yük avtomobili Maks Gretlə toqquşub ərazidə. Qəza nəticəsində Maks Gretin sürücüsü 1970-ci il təvəllüdlü Kaçmaz rayonu Qaraçı kənd sakini Əkbərov Valeh Kamiloğlu yük avtomobilinin altında qalaraq hadisə yerində ölüb. Qəza yerinə hüquq-mühafizə orqanının əməkdaşları gəlib. Faktla bağlı araşdırma aparılır. Artıq hadisə yerində mərhumun qohumları da oradadır, qardaşı. Sürücü bildirir ki, hadisə onun yəni səhv ucbatından baş verməyib. Digər zolaqdan başqa bir maşın motosikletini vurub və motosiklet də onun qabağına gəlib. Qarşıdakı maşın vurdu, atdı mənim qabağım.